Azərbaycanda Ramazan bayramı münasibətilə Təzəpir məscidində bayram namazı qılındı. Namazın imamlığını Qafqaz Müsəlmanlar İdarəsinin sədri Şeyxül İslam Hacı Allah Şükür Paşazadə icra etdi. Bismillahirrahmanirrahim. Salavat Peyğəmbər Cəman. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil Alemin ve salatu ve selamu ala seyyidina Muhammedin ve ala ashabi ecma'in. Amma ba'd, aziz kardeşlerim, bu günleri bayram günüdür. Ramazan bayramının biz bayram eləyirik. Bugün de ben isterdim ki bütün dünya Müslümanlarının, o cümleden Azerbaycan Müslümanlarının ben təbrik eləyəm ve Allah Teala'dan onlara xoşbəxtlik arzu edirəm. Allah Teala bizi hidayet eləsin. Allah Teala bizi doğru yola davet eləsin. Ve ona göre de Allah Teala öz Kur'an-ı Şerifini bu ayda göndermişti. Necə ki Allah Teala buyurur ki, Euzu billahi mineşşeytanirracim, Bismillahirrahmanirrahim. Şehr-i Ramazan, ellezi unzile fihil Kur'an, huden linnâsi ve beyinatil minil huda vel furqan. Sadakallahul aliyyul azim. Bu ayda ben Kur'an-ı Şerifi yeryüzüne gönderdim ve insanları hidayet eləmək için. Yani fakat Müslümanları değil, bütün mahlukatları, dünyada xalq etdiyi mahlukatları hidayet eləmək için. Doğru ilə pisi, yalanla yalan olmayanı, haqqla batili ayırmaq üçün bu dünyaya mən Qur'an-ı Şerifi 24 min Peyğəmbər göndərəm. Xüsusən Peyğəmbər Muhammed sallallahu aleyhi ve aleyhi ve sellem'in bu Allah Teala bu ayda bize gönderdi. Ve bu ayı, bu günleri biz bu ayı yola salır. Allah Teala bize nasip eylesin, geleceğde de bu Ramazan ayında biz Ramazan oruç tutar, dualar edeyim. Ve bu aylarda bizimle beraber olmayanlar, dünyadan gidenler, şehit olanlar, gazi olanlar, Allah gazilere can sağlığı, şehitlerimize ise bir daha Allah rahmet eylesin diye. Elbette ki bu ayın özünün özelliği var. Bu ay bizim için birinci defedeki 30 yıl içerisinde bu ay bizim için müzaffer ay kimi biz qeyd edirik. Hem de biz bunu yerden çıxartmamalıyız ki 30 yıl içerisinde biz hemşe dualarımızda dua edirik ki ilahi Allah Teala bize nasip eylesin. Ermeni işgalçıları tarafından torpaqlarımız zəbt olunub ve bu torpağları biz azad eləyək ve orada namaz qılaq, ibadat eləyək, dualar edək, azan səsləri gəlsin. Biz çox xoşbaxtdır ki, bu günləri Ali Başkomandanımız Müzəffər İlham Əliyev cənablarının rəhbərliyi ilə ve bizim rəşadətli ordumuzun cəsarəti ilə torpaqlarımız azad olundu. Ve torpaqlarımız öz sahiblerine qaytarıldı. Bu bizim için büyük bir bereketdir. Necə ki Allah Teala buyurur ki, Kur'an'daki bize vədə verir ki, sən haqqın yolunda ol, mən də haqqı getirip sənə çatdıraram. Kur'an ona göre bunu bize vədə verdi. Ve bu ay, bu ayda olan duaların müstəcəb olmasını biz inanırız. Ona göre de Allah Teala bize belə bir zəfəri nəsib etdi. Bu Ali Başkomandan kimi bu zəfər bayramını biz necə bir Fatih kimi İlham Əliyev cənabları, onun adı Fatih kimi bizim tariximizə yazılacaq və bizim gələcək nəsillərimiz inşallah bunu öyrənəcəklər, görəcəklər. Həqiqətən də bu belə oldu. 44 gün içərisində Ali Başkomandanımızın rəhbərliyi ilə cəsur əskərlərimiz belə bir
müharibəni belə bir torpağı ki 30 il bunu ala bilməmişdik və onu biz fəth elədik, biz bunu ala bildik. Bu bizim üçün böyük xoşbəxtlik və bizim üçün böyük bir saadətdir. Ona görə də biz Allahımıza bu ayda dualar etməliyik, yaddan çıxartmamalıyıq ki, dualarımızı da Allah Teala inşallah qəbul eləyir. Allah Teala ona görə də bu ayda bizə buyurur Qur'an-ı Şərifdə ki, İnna enzalnahu fi leylatil qadr, leylatul qadri xeyrun min elfi şəhr. Mən sizə Qur'an-ı Qadr gecəsində göndərdim, dualar edin, məndən istəyin və mən də onu sizə verəcəyim. Çünki Allah Teala buyurur ki, Ud'uni estecib lekum. Sən məni çağır, mənə dua elə, mən inşallah həmin duaları eşidərəm. Və ona görə də biz əlbəttə ki, bu qələbəni qazandıq, amma canı, qanı bahasına bizim şəhidlərimiz orada öz canlarını fəda elədilər bu torpaqlar üstündə. Və Allah Teala'dan mən onlara rəhmət diləyirəm. Və Allah Teala'dan onların ailələrinə, balalarına, ana, atalarına başsağlığı verirəm və səbir diləyirəm. İnşallah o balalarımız, şəhidlərimiz cənnət məkandılar. Peyğəmbər əleyhissalamla cənnətdə həmişindilər. Əlbəttə qazilərimiz də vardır. Allah Teala qazilərimizə də tezliklə şəfa versin və tezliklə inşallah Allah Teala onlara can sağlığı versin. Bu qələbəni qazanmaq çox çətin olur. Əlbəttə bu qələbəni qazanmaq üçün dövlət və xalq birliyi lazım idi. Bu qələbəni qazanmaq üçün bu ruh lazım idi, iman lazım idi, inam lazım idi. Və bunu da Azərbaycan xalqı qazana bildi və Azərbaycan xalqı bu qələbəni əldə etdi. Amma bu qələbə dövründə, necə ki Prezidentimiz Cənab İlham Əliyev buyurdu, bir yumruq kimi birləşdik və erməni faşizmini məhv eləyə bildik. Bu yumruq kimi birləşən xalq-dövlət birliyi idi. Mən çox sevinirəm ki, Prezidentimiz İlham Əliyev cənabları Şuşada, Cıdır düzündə çıxışında buyurdu ki, bu dəmir yumruğun içində həm də dindarlarımız var, iman əhli var və bir birlikdəyik. Bizə verilən böyük bir qiymətdir. Ona görə biz Ali Başkomandımıza təşəkkürümüzü bildiririk. Həqiqətən də bu belə oldu. Müharibə dövründə istərsə cəbhədə və şəhidimizin qanı yerə tökülən andan ta onu qəbr evinə çatdırana qədər şəriətə uyğun olaraq, bu şəhidə uyğun, şəhidə yaraşan şəkildə bizim dindarlarımız, din xadimlərimiz gecə gündüz əziyyət çəkdilər və onu haqq yoluna, haqq yerinə gətirib çatdırdılar. Və böyük bir zəhmətdir. Və buna görə də mən onlara təşəkkürümü bildirdim. Mən onu da demək istərdim ki, bizim din xadimlərimizin içərisindən şəhidlərimiz də vardır. Və bizim onların içərisindən qazilərimiz də vardır. Yəni, bizim dindarlarımız bu 44 gün müharibə dövründə cəmiyyətdən ayrılmadılar. Bəlkə də onların ön sıralarında getdilər və orada həlak olanlar da oldu və çətinlikləri də oldu, amma buna baxmayaraq geri qayıtmadılar. Bu zəfər görmək, əlbəttə bu zəfəri biz gələcək üçün, gələcək xalqımız üçün saxlamaq, bu saxlamaq, onları çatdırmaq bizim borcumuzdur. Və illər boyu həmişə bizim qonşumuz, mənfur qonşumuz ermənilər
bizim torpaqlarımıza təcavüz etmişlər, göl tikmişlər, işğal eləyiblər. Bu fəqət bu 44 gün içərisində deyil, 30 il içində deyil, bəlkə 100 illərdən əvvəl bizim torpaqlarımızı işğal eləyiblər. Ona görə bizim xalqımız oyanmalıdır, bizim xalqımız birləşməlidir. Bizim xalqımız bilməlidir ki, bu günləri onlar nə qədər birlikdə olsalar, bərabər olsalar, yumruq kimi bir olsalar, heç bir qüvvə onlara qarşı gedə bilməz. Onlar həmişə zəfər çalacaqlar, bizim xalqımız zəfər çalacaq. Ona görə də bizim əsasən cədur dilində dediyi söz, biz daha əməldə bunu görməliyik. Məsəl ondadır ki, bu günləri Ağşəhərə gedəndə biz görürük ki, orada qənimətlər parkı vardır. Əyani şəkildə bizim gələcəkdə cavanlarımız üçün, uşaqlarımız üçün biz onları göstərməliyik, saxlamalıyıq. Tarixdə bu yazılmalıdır. Tarixdə bu davam eləməlidir ki, biz həmişə birlikdə ola bilək. Bu bizim Prezident Həzrətləri Şuşa ilə, Şuşanı, Ağdamı, Zəngilanı ziyarət etdikdə, xüsusən Ağdama gələndə gəldilər və məcidə Qur'an-ı Şərifi hədiyə etdilər. Mən Prezident Həzrətləri ilə bərabər Kəbədə olarkən, Kəbə daxilində olarkən, Mehriban xanımla bərabər, ailəsi ilə bərabər orada birlikdə dua elədik və dua elədik ki, Allah Təala tezliklə bizə Azərbaycan torpaqlarının azad olunmasını nəsib eləsin və biz qələbə çalaq. Həqiqətən də oradan da Quran götürdük. Mehriban xanım və Prezident İlham Əliyev cənabları Ağdam məscidinə həmin Qur'anı hədiyə eləndə bu fəqət məsciddə olan hörmətdən deyildi. Həm də elə bil ki, o duaların müstəcəb olmağının göstəricisidir. Ona görə də biz imanımızdan zəif olmamalıyıq. Biz dualarımızda həmişə vətəni, dövləti, xalqı, rifahımızı həmişə dua eləməliyik. Necə ki, bu Ramazan ayında dua edildi. Mən inanıram ki, inşallah bütün məbədlərimiz, dini məbədlərimiz bu Qarabağ torpağında bərpa olunacaq. Buna Prezidentimiz İlham Əliyev cənabları çıxışlarında dəfələrlə təkrar etmişdir. Buna sübut olaraq Zəngilanda məscidin bir növrəsi qoyanda Prezident Həzrətləri ilə Mehriban xanım bir növrəni qoydu, siz özünüz gördünüz. Ya da ki, bu günləri, binələri Şuşa şəhərində böyük bir məscidin vakitini orada bildirdi, əyan elədi. Bu, böyük bir müvəffəqiyyətdir. Və bizim üçün həm də bu günlərdə, bu gün səhər-səhər Şuşadan gələn azan, o yerlərdən gələn azan bizi çox sevindirir. Şuşada bir dəstə həm bizim şiər qardaşlarımız, həm sünni qardaşlar orada birlikdə ibadət elədilər və onlar dualar elədilər. Bu, rəmzi idi və inşallah Allah Təala bizə nəsib eləyəcək. Bərabər gedib həm Şuşada, həm Qarabağın başqa məscidlərində birlikdə inşallah azanlar gələcək və birlikdə inşallah biz dualar edəcəyik. Bu qələbəni saxlamaq üçün əlbəttə ki, çətindir. Amma erməni xislətləri ola bilsin ki, müharibədə uduzdular. Amma onlar bizə qarşı, Azərbaycana qarşı iftiralar, yalanlar bütün dünyaya yaymaqdadırlar. Onlar bütün dünyaya yalandan istərsə dövlətin rəhbəri, xüsusən kilsə, əlbəttə ki, bizim dövlətimiz bunun qarşısını alır, dövlət rəhbərimiz danışır, Xarici İşlər Naziri və başqa rəhbər işçilər özlərinin cavabını verir. Amma dini tərəfdən o iftiralar ki, Azərbaycana qarşı
dini tərəfdən yönəldilirsə, istər istəməz Qafqaz Müslümanları İdarəsi başqa dini konfesiyalarla birlikdə buna cavab verməli olur. Bu 44 gün müharibə dövründə bilim idarəmiz həqiqətən də gecə gündüz bu məsələdə istərsə onlayn konferansların keçirilməsi, PMT səviyyəsində, İSESCO, İslam Əməkdaşlıq Konferansı və başqa-başqa dövrlərdə və bu ayanı şəkildə biz bir daha göstərdik ki, ermənilər iftira atırlar, yalan danışırlar. Onların əlbəttə ki, kilsə rəhbərinə, kilsənin din adamına yalan danışmaq yaraşmaz. Amma onların dedikləri güya onları biz onların torpaqlarından uzaqlaşdırmışıq. Onların kilsələri dağılır, yerlərində məscidlər tikilir və onlar xristiyan olduqlarına görə onlara əziyyət verirlər. Çünki bunlar istəyirlər ki, dünya ictimaiyyətindən, xristiyan dünyasından onlar köməklik alsınlar. Və biz də öz növbəmizdə bəlkə də yüzdən yuxarı dövlətlərin parlamentlərinə, din adamlarına, dini liderlərinə, ictimai təşkilatlarına bu 44 gün içərisində müraciətlərimiz oldu. Və bu müraciətlərin də təsiri az olmadı, çox oldu. Və bu gün də bu davam etməkdədir. Nə qədər ki, erməni işğalçıları öz nəfslərindən, öz elədiklərindən əl çəkmirlər. Biz də bunu inşallah davam edərik ki, həqiqəti dini tərəfdən bizə düşən pay, biz həqiqəti dünya ictimaiyyətinə çatdıra bilək. Bu, əlbəttə bizim üçün çətinliklər yaranan biri də, siz bilirsiniz ki, bu günləri xəstəlikdir. Xəstəlik var, pandemiya 19 var və bu xəstəlikdən də Allah Taala inşallah, bəziləri bunu bala kimi Allah Taala'dan ki, bala göndərib deyə bu cür deyilir. Mən deyərdim ki, Allah Taala bəlkə də bizim üçün bu bir imtihandır. İnşallah bu imtihandan da bizim xalqımız inşallah keçəcəkdir. Çətinliklərimiz var. İkinci Ramazandır ki, bu Ramazanı biz pandemiyada, xəstəlik dövründə keçirdirik. Və mən çox arzu edirəm ki, mən müraciətlərim də olub, Allah Taala bizə gələcəkdə bu xəstəliyin tezliklə aradan götürməsində yardımlar etsin inşallah. Əlbəttə ki, biz o operativ qərargahın dediklərini, o iğnələrin vurulması, vaksinaların vurulması və o qaydalara, gigiyenik qaydalara riayət etmək bizim borcumuzdur. Xüsusilə dindarların borcudur, bunu eləməlidir. Amma bununla bərabər biz dualarımızı da əskik eləməməliyik və dualar etməliyik ki, Allah Taala da bizə yardımlar etsin. Şəxsən Qafqaz Müsəlmanları İdarəsi dəfələrlə operativ qərargaha, dini qurumlarla iş üzrə dövlət komitəsinə müraciət edib ki, imkan daxilində qərargahın qəbul elədiyi qanunlara riayət olunaraq ibadət yerlərimizdə biz öz müəyyən dərəcədə bu hudud çərçivəsində biz öz ibadətlərimizi eləyik. Mən elə bilirəm ki, bu məsələ də görülür. İnşallah mən arzu edirəm ki, bu məsələyə də inşallah baxılacaq. Mən çox arzu edərdim ki, mən istərdim ki, dünənləri mənə çox xoşuma gəldi. Yəni ki, mənə dünənləri festival keçirildi Cıdır düzündə, hansı ki orada Paşinyan özü nə isə orada yığışıbdı, orada Cıdır düzündə. Amma Prezident İlham Əliyev cənabları, Mehriban xanımla bərabər və bütün bu mədəniyyət işçiləri o Cıdır düzündə gələn səslər və bizi çox sevindirdi. Və onu sevindirdi ki, Şuşadan gələn səslər inşallah bütün məscidlərdən, bütün Qarabağ inşallah tezliklə bərpa olunacaq və bizim oradan qaçqın və köçmün düşmüş insanlar tezliklə öz evlərinə, öz evlərinə inşallah qayıdacaqlar. Və məscidlər də bərpa olunacaq, bütün məscidlər, hətta kilsələr də, sinagoglar da orada bərpa olunacaq. Bizim Şuşada
deyil, bütün Qarabağda 67 məscidimiz qeydiyyətdən keçən məscidimiz var. Yəni qeydiyyətdən keçməyənlər də vardı. Bunların 64-ü məhv edilmişdir. Bu yaxınlarda biz dini konfessiyalarla bərabər, qazilər, səlahiyyətli nümayəndələr, imamlarla bərabər biz Qarabağa getdik, Ağdam məscidinə getdik. Və Ağdam məscidində biz ziyarət elədik, orada bərabər ibadət elədik. Hamımız bərabər, birinci dəfə idi ki, bu şəkildə hamımız Allaha ibadət elədik və dualar elədik. Və orada baş verən hadisələri gözlərimizdən gördük. Mən Sovet dövründə Ağdabda olmuşam və görmüşəm. O şəhərin gözəlliyini də mən görmüşəm. Və bu səfər görəndə ürək ağrısı ilə, ora gedəndə birinci sağdan, soldan bizim balalarımızın o qeydiyi, o minaları axtarış formasında əziyyət çəkdiklərini biz gördük. İkinci də Ağdam və başqa yerlər də yəqin ki, belədir. Biri yaxşı demişdi ki, Mədain xarabalarını oxşayırdı. Yəni bu, orada ürək ağrısı ilə biz ora baxırdıq və başqa cür baxmaq və onu təsəvvür eləmək, mən bilmirdim. Mən heç o dərəcədə düzdür, dağılmışı bilirdim, amma o dərəcədə dağılan bir yəni bir yer mən görmüşdüm. Mən çox görməmişdim, mən çox yerlərdə olmuşam. İraqda, müharibə gedən yerlərdə, başqa yerlərdə, Avropada da olmuşam, baxmışam, o dağılmış yerləri görmüşəm, amma o şəkildə mən erməni faşizminin, erməni vandalizminin xislətlərini mən görməmişdim. Mənə təsir edən o Ağdam məscidin yanında ikinci bir məscid var. Ora getdik görəndə çox məyus olduq. Mən onun adını burada məsciddə tutmaq istəmirəm. Orada əlbəttə ki, heyvanları, harab olan heyvanları o məsciddə saxlayıblar. Qapıdan çıxanda qapıda zəncir gördüm. Qapıya beləncə qapının bir tərəfinə zəncir uzundu, amma o başında halqa gördüm. Yəni o məscidin qapısına it bağlayıblar. Yəni bu dərəcədə onların islamofobiya, ermənilərin bizə qarşı apardığı siyasət əlbəttə bu dərəcədə olmuşdur. Mən Allaha şükür eləyirəm ki, bizim Ulu Öndər Heydər Əliyev cənablarının mənəviyyat məktəbi, onun ideyası, davamçısı İlham Əliyev cənabları bu vandalizmə qarşı, bu faşizmə qarşı başını əzə bildi və ona qalib gəldi və ona görə də biz hamımız ona dua eləməliyik. Mən çoxlu məktublar alıram, zənglər və təbriklər dünya ictimaiyyətindən, istər müsəlman, qeyri-müsəlmanlardan da mən bu məktubları, bu təbrikləri mən alıram. Onlar Azərbaycan xalqını təbrik edirlər. Xüsusən Prezident Həzrətlərini təbrik edirlər və onlar İslam dünyası bu qələbəni öz qələbəsi kimi bilir. Çünki axırıncı yüzillərdə hələ olmayıb ki, bir İslam dünyasının torpağı azad olsun. Əncə zəbt ediblər, dağıdıblar. Azad olunması yox idi. Allah Teala bizə bu nəsib elədi, çünki bizim Ali Başkomandanımız, onun yaxın köməkçisi, silahdaşı Mehriban xanım vardır. Və biz bununla qələbə və bizim iradəmiz vardı. Xalq, yenə də mən təkrar eləmək istəyərdim ki, xalq dövlət birliyi vardı. Bunun nəticəsində biz bu qələbəni qazandıq. Və bundan sonra bu qələbəni saxlamaq, gələcək nəsillər üçün təhvil vermək bizim borcumuzdur. Bir dini borc da bundan ibarətdir ki, biz bu qələbəni təbliğ eləyək və bu qələbəni xalq üçün, cəmiyyət üçün, gələcək nəsil üçün, cavanlar üçün biz təbliğ eləyək ki, gələcəkdə də onlar öz vətənlərini, öz torpaqlarını qorumağı bacarsınlar. Bu, bizim üçün böyük bir xoşbəxtlikdir və mən inanıram ki, inşallah Allah Teala bizim dualarımızı, ibadətlərimizi inşallah qəbul edir. Allah Teala'dan arzu edirəm ki, Allah Teala bizə gələcəkdə də bu ibadətlərin bütün məscidlərdə birlikdə keçirməyi, o cümlədən Qarabağda bu məscidlərdə bir dua edək.
Şehitlerimizi dua edeyim. Allah Teala onları bir daha rahmet eylesin. Allah Teala bize muharebe göstermesin. Allah Teala'dan bir daha öz gazilerimize şefa dileyelim. Ve o insanlar ki bugünleri burada iştirak edebilmirler ve bazıları hatta hastalığı neticesinde dünyasını değişibler, yoktular. Allah Teala onları da rahmet eylesin. Alim ulemalar, müştehidler buradan gelibler. Şeyhül İslamlar menden kabak. Allah Teala onları rahmet eylesin. Allah Teala bizim devletimizi, devletçiliğimizi, bayrağımızı hemşe uca eylesin. Allah Teala bizi Azerbaycan halkını hemşe müzeffer ve gali karar versin. Azerbaycan halkını hoşbaxt eylesin. Allah Teala'dan bugünleri hem de bizimle beraber burada, bu mescitte, Tezefir'de bu tolerantlığın bir numunesi kimi hem Sünni mezhebinden, hem Şia mezhebinden birlikte namaz kılır. Benim yanımda Müfti Hazretleri, biz hem her yerde beraber, isterse Karabağ'da, isterse haricde, dahilde. Çünkü bizi birleştiren bir vatan vardır, bir torpağ vardır. Ve bu torpağın, bu vatanın kadrini biz bilmeliyiz.